müzakirə olunur. Hər bir şəhid ailəsi üçün müəyyən statuslar müəyyən olunubdur, müavinətlər, təqaüdlər və digər məişət şəraitinin yaxşılaşdırılması üçün tədbirlər görülür dövlət tərəfindən, eyni zamanda əlillərimizlə bağlı. Yaşad fondu sırf vətəndaş cəmiyyətinin üzvlərinin təşəbbüsü əsasında bu prosesə özünün töhfəsini vermək istəyən, bu prosesə əlavə dəstək vermək istəyən şəxslər üçün yaradılmış bir platformadır. Şəffaf, əlçatan və operativ müraciətləri emal edə biləcək bir platformanın yaradılması üçün yaradılıbdır və fondun işinin təşkili asan xidmətə tapşırılıbdır. Bu, asan xidmətə göstərilən böyük bir ehtimaddır, çox məsuliyyətli bir işdir. Bunun məsuliyyətini biz kollektiv olaraq dərk edirik və ictimaiyyətin, vətəndaşlarımızın fondu olduğu üçün mütəmadi olaraq fondun fəaliyyəti ilə bağlı hesabatlar verməliyik. Bugün artıq bir ay tamam olur bu fərman, yəni Yaşad fondunun yaradılmasından və bu bir ay ərzində görmüş işlər barədə məlumat vermək istəyirəm. İlk öncə bildirmək istəyirəm, artıq növbəti günü, yəni 9 dekabr tarixindən fondun fəaliyyətinin təşkili üçün ciddi addımlar atılıbdır. Bank hesabları açılıbdır. Bütün rayonlar üzrə asan xidmətin əməkdaşlarından və könüllülərdən ibarət qruplar formalaşdırılıbdır və bu qruplar, indi mən sizə təqdim edəcəm, 2 həftə ərzində 2706 şəhidimizin və 81 yaralımızın 11 mindən çox ailə üzvləri görüş keçirilibdir. Onların bütün sosial problemlərinin qeydiyyatı elektron qaydada aparılıbdır, təhlillər olunubdur və artıq bu 2700, ümumiyyətlə 87 nəfər edir, 2787 şəhid və yaralımızın ailəsinin 1483-ü artıq öhdəliyə götürülüb ki, onların problemlərinin həlli üçün ödənişlər edilsin. Bundan əlavə Yaşad Fondunun portalı istifadəyə verilir. Artıq bugündən Yaşad Fondunun çağrı mərkəzi istifadəyə verilir. Və bu barədə istəyirəm ki, sizə real vaxt rejimində təqdimatını edin. Gördüyünüz sayt artıq işlər vəziyyətdədir. Hər biriniz baxa bilərsiniz. Burada həm iyanə etmək istəyənlər üçün iyanə et bölməsi var. Şəxslər buradan iyanə edə bilərlər. Eyni zamanda ailələr müraciət etmək istəyənlər isə müraciət edib, müvafiq identifikasiyadan keçərək müraciət edib öz müraciətini bildirə bilər. Haqqımızda bölməsində görürsünüz, Himayəçilik Şurası, birisi Cənab Prezidentin sərəncamı ilə 11 nəfərlik Himayəçilər Şurası yaradılıbdır. Onlar barədə məlumatlardır. Görə bilirsiniz, cəmiyyətin tanınmış nüfuzlu şəxslərindən ibarət. Eyni zamanda komandamız, biz düşündük ki, Yaşad Fondu sırf şəhidlərimizin ailələrlə və qazilərimizlə işlədiyinə görə bu fondun da işində elə o kateqoriyada olan şəxsləri cəlb etmişik, hansı ki, asan xidmətin əməkdaşlarıdır və hal-hazırda bu fondun fəaliyyətini təşkil ilə məşğuldurlar. Elvin Hüseynov Yaşad Fondunun işinin təşkili şöbəsinin müdürüdür, xüsusi tənəffül qüvvələrinin zabiti olubdur, indi qazimizdir. Rədiyə xanım fondun, yəni o şöbənin müdür müavinidir. Əskərə məktub layihəsini ki, tanışdır sizə mətbuatdan, o layihənin rəhbəri olubdur. Elşad Haşımov aprel döyüşlərinin qazisidir, Qarabağ 50-dir. Nəbi Şükürov Qarabağ qazisidir, 50-dir, aprel döyüşlərinin qazisidir. Şahin Musəvi, şəhid Salih Musəvin oğludur. Elvin Mirzəyev, bizim milli qəhrəman İlqar Mirzəyevin oğludur, burada işləyir, çalışır. Əlağa Zeynalov, Qarabağ qazisi aprel döyüşlərinin. Suna Qubad Bəyli, 1-ci Qarabağ müharibəsi veteranının qızıdır. Könül xanım həmçinin, Səmidə xanım qazinin həyat yoldaşıdır, aprel qazisi. Elşin Abdullayev, yəni şəhid övladıdır. Bu şəxslər asan xidmətdə çalışır. Bundan ayrı da bizim asan xidmət kollektivində çox sayılı şəhid və ailələrin üzvləri və qazilərimiz çalışırlar. Biz həmişə işə götürəndə çox xüsusi həssaslıqla yanaşmışıq ki, bu kateqoriyadan şəxslərimizi işlə təmin edək və həmin təcrübəli əməkdaşların, onlardan təcrübəli olan bir qismin əməkdaşı da bu prosesə cəlb etmişik. Hesabatlar, biz düşünürük ki, Yaşad Fondu vətəndaşlarımızın, hər bir vətəndaşımızın fondu olduğu üçün
her bir Azerbaycanlı, ister ülke daxilinde, ister ülke haricinde bu portala daxil olup bütün detallara kadar fondun faaliyetiyle bağlı şeffaf hesabatları izleyebilmelidir, izlemelidir, təklif ve iradlarını bize bildirebilmelidir. Ona göre detallı hesabat forması görüsü açılıbdır. Qeyd-i almış müraciətlər, qeyd etdiyim kimi, ziyaret olunub 2706 şəhidin ailəsinin 11192 şəhid ailə üzvü ilə görüşülübdür. Eyni zamanda ağır yaralılar 81 nəfər ağır yaralı ziyaret olunub. Ümumilikdə bu 2787 şəhid və yaralımızın 1483 ailə üzvünün problemi artıq bugünə həll olunmaq üçün qərar verilibdir. Yəni bu haldasa yığdığımız müraciətlərin 55%-dir. Yəni ilkin mərhələdə bu dekabrın 29-u, 30-u sonra bilirsiniz qeyri-iş günləri oldu və bu 2-3 gün ərzində biz bu 1483 nəfərin problemlərinin həlli üçün artıq vəsaitlərimizi Yaşata fonduna iyanə edən vətəndaşlarımızın vəsaitlərini xərcləyəcəyik. Və onların görürsünüz 37,7% məişət şəraitinin yaxşılaşdırılmasına, 37,4% tibbi xərclərin ödənilməsinə, 16,55% borc öhdəliklərinin qarşılanmasına, təhsil xərclərinə ödəniləcəkdir. Çünki Yaşat fondunun əsasnaməsinə görə əsas 4 istiqamət üzrə ailələrin problemləri həll olunur. Bunlar məişət şəraitinin yaxşılaşdırılması, yəni evlərin təmiri, tibb xərclərinin ödənilməsi, borc öhdəliklərinin qarşılanması və təhsil xərcləridir. Digər məsələlər də olur, iş axtaran, işli təmin olma məsələləri. Bu saytımızda bizim xüsusi iş axtaran bölməsi olacaqdır və biz orada işlə təmin olunmalı olan bizim şəhidlərimizin ailə üzvləridir və yaralılarımızın artıq yəni, iş axtaran, yəni artıq müalicəsi bitən əlillərimizin deməli, bölməsi yerləşəcək ki, hansı şəxslər, şirkətlər, işə götürənlər bura baxıb, oradan bu ailələrdən ixtisasa uyğun işə götürməyə cəlb edə bilsinlər. Xərclənmiş vəsait cari ana, deməli burada görürsünüz, bu günə 96 ödəniş həyata keçirilibdir. Bu ödənişlər üçün 920.072 manat 14 qəpik ödəniş, yəni zəruri ehtiyacı olubdur. Yaşat fondu tərəfindən qarşılanıb 883.278 manat 49 qəpik. Aidiyyatı təşkilatlar tərəfindən qarşılanıb 36.793 manat 65 qəpik. Nə deməkdir bu? Biz düşünürük ki, bu fondla bağlı bizim vətəndaşlarımız qarşısında əsas iki məsuliyyətli vəzifəmiz var. Bir, şəffaflığı təmin etmək, iki, vəsaiti səmərəli xərclənməsini təmin etmək. Və biz deyək ki, şəxsin banka, hansısa digər təşkilata borcu var və yaxud da təhsil haqqı borcu var, ilk öncə həmin o borclu olduğu təşkilatla danışıq aparırıq. Əgər onlar müəyyən bu məbləği tam ödəyirlərsə, biz artıq belə deyək, o ödənişi etmirik, bu vəsaitə qənaət etmiş oluruq. Müəyyən qismini ödəyirsə, müəyyən qismini biz ödəyirik, yox heç birini ödəmirsə, qarşılamırsa, onda tam olaraq biz o vəsaitə ödəyirik. Yəni, 920 min manatlıq bu ana, bu gün üçün deyirəm, xərclədiyimiz məbləğin 36 min manatını qənaət etmiş olduq. Həmin bu tərəfdaşlıq əsasında təşkilatlar tərəfindən qarşılanan vəsait hesabına. Aşağıda isə istiqamətlər üzrə bölgünü görürsünüz. Məişət şəraitinin yaxşılaşdırılmasına 793 min manat xərclənib, 86%, tibbi xərclərə 88 min manat, təhsil xərclərinə və s. Alt növləri bölgü və hansı təşkilat ona olan borcu, məsəl üçün, baxır, görürsünüz, 2 nəfər Memarlıq İnşaat Universitetinin tələbəsinin təhsil haqqı məsələsini universitet özü məsələnin problemi həll etməyi üzərinə götürdüyünə görə biz artıq ödəməmişik. İnkişaf üçün maliyyə təşkilatıdır. 9 min manatlıq borcu özü qarşılayıbdır və biz onun o vəsaiti, yəni bu 36 minin içindədir bu gördüyümüz. Digər bölmə isə adlı siyahıdır. Adlı siyahıda isə həmin o dediyimiz o 883 min manat kimə, nə üçün xərclənir, onun detallarıdır. Burada hamısını görürsünüz. Burada icra statusu ilə axtarış verə bilirsiniz. Şəhidin adı ilə axtarış verə bilərsiniz. Kimə kömək olunub, onun, yəni qohumunun adı ilə edə bilərsiniz ailə üzvünün və xərc istiqaməti üzrə axtarış apara bilirsiniz. Burada görürsünüz,
Elşad Zeynallı bizim şəhidimizdir. Onun ailə üzvü atası Zeynal Elman Hacıbalı oğluna 15 min manat pul ödənilib. Ödəniş ünvanı, yəni vətəndaşın özüdür, atasıdır, onun bank hesabına köçürülüb. Köçürülən məbləğ Yaşad Fondu tərəfindən 15.007 manat 50 qəpik. Burada 7 manat 50 qəpik də bank xərcidir, o da göstərilibdir. Və biz sonda xərc istiqamətinin növü evin təmiridir, 6 yanvarda köçürülübdür. Ödənişi təsdiq edən sənəd və onu təsdiq edən video daxil olduqda manatı ödəməyi təsdiq edən bank sənədidir. Bunu da detallı artıq görə bilərsiniz. Bank kimə, nə üçün, hansı məqsədlə ödənilibdir. Və gördüyünüz kimi bu siyahıda hər bir məbləğ və onu təsdiq edən deməli bank sənədi və digər sənədlər yerləşdirilibdir. Ümumilikdə görürsünüz onların hər bir haqqında detallı məlumatı, yəni bizim o ödədiyimiz 883 manat və neçə qəpik varsa, o qəpiyinə qədər burada kimə, nə, necə ödənilibdir görə biləcək hər bir vətəndaş. Bəzilərində isə boş şey görürsünüz, onlar isə icradadır. İcradadır nə deməkdir? Çünki siz fikir verdinizsə, biz 1483 ailəni öhdəyə götürmüşük, amma sənədləşmə işinə görə onların 92-sinin pulu çatıb deyə, biz onların sənədlərini yerləşdirə bilmişik. Digərlər isə, elə bugün biz burada olduğumuz müddətdə real vaxt rejimində bu proses gedir. Kimisinə hesab açmalıdır, biz onları bildirmişik ki, hesab açın, pul otursun. Kimisində mənim hüquqi sənədlər toplanmalıdır. Yəni o proseslər gedir. Proses yekunlaşan kimi onun barəmdə hesabat artıq o şəxsin qarşısında yerləşdiriləcəkdir. Və beləliklə düşünürəm ki, istənilən vətəndaş yaşatın həm gəlirlərini, həm xərclərini nəzarət edə biləcəkdir, real şəffaflığı görə biləcəkdir və etimad edəcəksə, iyanə edəcəksə, biz də onun iyanəsini bu qaydada aidiyyatı şəxslərə çatdıracaq ehtiyac olanlara. Bugünə 24.804.936 manat 86 qəpik vəsait toplanıbdır. Onun üstünə klik edildikdə onun AZN, dollar, euro və digər valyutalarda hissəsini görə bilirsiniz. Onlardan 15 milyonlu fiziki şəxslər vəsait ödəyibdir, 97 milyon hüquqi şəxslər tərəfindən ödənilibdir. Bu isə bu gün üçün xərclənən vəsaitimizdir, 883.278 manat 49 qəpik. Bunun da üzərinə vurduqda həmin bu hesabat səhifəsi açılır, yəni bayaq sizə göstərdiyim. Yəni adlı siyahıya keçib, kimə nə xərclənib, bütün detalları görə biləcəksiniz. Və bir dənə də ümumi istifadə üçün avadanlıq alınıbdır. Bu tipi reabilitasiya avadanlığıdır. 47.200 manata alınıbdır. Deməli, avadanlıq nədir? Bu gün ərzində 35-40 nəfər ağır yaralanmış şəxsin müalicəsi üçün istifadə olunur və bu avadanlıq imkan verir ki, o şəxs gələcəkdə əlil olmasın. Deyək ki, əlində hansısa sinir problemi var, əlini, ayağını, digər bədən üzvlərini hərəkət etdirə bilmir. Bu avadanlıq vasitəsilə müalicə olunur, hansı ki, gələcəkdə bununla əlilliyin qarşılanır. Və hər gün 35-40 nəfərə eyni vaxtda kömək edə bilir. Əgər normal halda bu cür şəxsləri normal həyata qaytarmaq üçün 6 ay, 1 il vaxt lazım edirsə, bu avadanlıq onu 6 günə, 1 həftəyə, 2 həftəyə qədər yəni tezləşdirə bilir, sürətləndirə bilir. Yəni kifayət qədər, xüsusilə də həkimlər, bu sahədə məşğul olanlar bilir bunun
əhəmiyyətini və biz ona görə bu avadanlıq, gördüyünüz avadanlıqdır, artıq istifadəyə verilibdir və bu avadanlıq və həkimlərimizin sayəsində bizim qazilərimiz, yaralılarımız əlillikdən xilas ola biləcəklər. Bunu bizim həkimlərin tövsiyəsi ilə almışıq və gündəlik nə qədər adam istifadə edir, onun da hesabatı açıqlanacaqdır. Faydalı bölməsində artıq fondun fəaliyyəti və s. lazım olan suallardır. Yaşat fonduna indi bilirsiniz, istər dövlət, istər də cəmiyyət olaraq biz nə şəhidlərimizi, nə də Qarabağ əhalilərimizi, qazilərimizi illərə, hadisələrə bölmürük, belə də bilmərik. Mütləq qeyd etməliyik ki, bu fond, yəni 1-ci Qarabağ müharibəsi dövründən bu tərəfə şəhid və əlili status almış şəxslərə yardımı göstərəcəkdir. Lakin biz buradan elə bizim Qarabağ əhalilərimizə və şəhid əhalilərimizə, yəni bu vətən müharibəsindən əvvəl bu statusu almış şəxslərə xahiş etmək istərdik ki, onlar mart ayından fonda müraciət etsinlər. Çünki ilkin mərhələdə bizim qarşımızda 2800 şəhid və deməli 11 minə yaxın yaralımız var. İndi onlardan neçəsi əlilli statusu alacaq, o indi proqnoz etmək çətindir, hansı rəqəm proqnoz deyib çaşqınlıq yaratmaq istəmirəm ictimaiyyət arasında. Yəni o şəxslərin problemini düşünürük ki, mart ayına qədər hər birinə baxaq detallı, həllinə dəstək olaq, kömək olaq. Daha sonra mart ayından sonra isə artıq 1-ci Qarabağ, yəni 20-ci ilə qədər olan digər şəhid ailələrimizə və Qarabağ əlillərimizə yardım edək. Yəni biraz mərhələyə bölmüşük müraciətlərin sayı çoxluğu nəzərə alaraq. Müraciət etmək deməli burada elektron imza yoxdursa kod parol vasitəsilə həmin şəxslər müraciət edə biləcəklər və kim bu mərhələni keçə bilmirsə, qeydiyyatdan keçə bilmirsə, problem varsa 8110 Yaşat Fondunun çağrı mərkəzidir. Ora zəng etməklə bizim çağrı mərkəzi onlara qeydiyyatdan keçməyə, müraciətini etməyə dəstək kömək olacaqlar. Bu vətən müharibəsindəki şəhid ailələrinin ümumiyyətlə müraciət etməsini ehtiyac görülmür. Yəni ona görə ki, biz bütün şəhid ailələrini özümüz gedib evlərinə ziyarət etmişik, problemlərini toplamışıq, hər birinin problemini bilirik və ona uyğunda hər birinin tədbiri görüləcəkdir. Ona görə onların təkrarla müraciət etməsinə ehtiyac duymuruq. Yalnız ağır yaralı vətən müharibəsi iştirakçıları bura müraciət edə biləcəklər, hansı ki biz də onlara dəstək göstərə bilərik. Burada sual oluna bilər ki, indi faktiki şəhidlərimizin sayı 2830-dur, biz isə 2706 ailəyə getmişik. Onların 106 nəfəri bu günə, 108 nəfəri bu günə Naxçıvan Muxtar Respublikasında olan şəhidlərimizdir, hansı ki Naxçıvan Muxtar Respublikasında onların məsələsinə baxılır deyə gedilməyibdir. Digərləri isə yeni, bilirsiniz, dekabrın son günləri və elə dünən itkin düşən şəxslərimiz var, hansı ki onların şəhidliyi təsdiq olunubdur. O şəxslərə hələlik hamımız bilirik mənəvi tərəfini. Ona görə müəyyən vaxtdan, yəni bir həftədən sonra gediləcəkdir, özümüz gedəcəyik. Digər itkin düşmüş şəxslərimizə isə hamımız dua edirik ki, onların sağ-salamat xəbərləri gəlsin, amma yenə də şəhidliyi təsdiq olunarsa biz o ailələrə gedəcəyik. Yəni bu gündəlik olaraq itkin düşün şəxslərin hansı tapılırsa, şəhiddirsə, biz o ailəyə gedəcəyik. Və 99% gördüyünüz kimi biz artıq icra etmişik, ziyarət etmişik ailələrimizi. Yalnız bu şəxslərdir ki, hansıla biz gözləyirik, onların şəhid xəbəri gəlirsə müəyyən müddətdən sonra, yəni yəni onların emosional vəziyyətini nəzərə alaraq müəyyən müddət buraxıb artıq onlara gedəcəyik problemlərini toplamağa. 81-10 nömrəsi qeyd etdiyim kimi çağrı mərkəzimizdir, həm də SMS ianədir. Yəni siz 81-10-a vətəndaşlarımız SMS göndərib 1 manatdan 50 manata qədər ianə edə bilərlər. Eyni zamanda fondla bağlı sualları olanlar, qeydiyyatdan keçə bilmələr, müraciət etmək istəyənlər isə call center kimi ora zəng edə bilərlər. Sağda gördüyünüz bu düymə isə müəyyən
görmə məhdudiyyətli şəxslər üçündür ki, onların rəng seçimi və s. yəni bu seçib, ona uyğun saytdan istifadə edə biləcəklər. Bunun üçün nəzərdə tutulubdur. Bu qədər, kimin sualları varsa, unutduğumuz bir məqam varsa, onları cavablandırmağa hazırıq. Hər kəsi salamlayıram. Asan Radyodan İlkin Kərimov. Müəllim, hal-hazırda şəhid ailələrimizin, qazilərimizin cari problemləri, məsələləri həll olunur. Bilmək istəyirdik ki, fond uzun müddətli perspektivdə bu məsələlərin həllini düşünürmü? Bundan bağlı planlar varmı? Təşəkkür edirəm suala görə. Bəli, vacib məqama toxundunuz. Biz hal-hazırda təcili və cari problemləri vətəndaşlarımızın ianəsi hesabına deməli, dəstək olmağa, problemləri həll etməyə çalışırıq. Amma həm də düşünürük ki, fond əgər vəsaiti olacaqsa, təbii ki, vətəndaşlarımız yəni edəcəksə, ümumiyyətlə, məsələlərin, problemlərin köklü həlli üçün məsələlərə kompleks yanaşmanı tətbiq etməlidir. Misal üçün, tiplə bağlı. Siz diqqət yetirdinizsə, problemlərin çoxusu, yəni yarısı demək olar ki, tibbi müalicə xərcləri ilə bağlıdır. Və biz indi danışıqlar aparırıq sığorta şirkətləri ilə. Bu şəxslərimizi tibbi sığorta elətdirək və onların artıq hər hansı bir tibbi problemi olacaqsa, heç bir yerə, heç bir fonda, heç bir yerə müraciət etmədən gedib o sığortadan istifadə edərək öz müalicələrini, əməliyyatlarını apara bilsinlər. Dərmanlarını ala bilsinlər və s. Bu tiblə bağlı məsələdir. İkinci məsələ təhsil proqramı biz düşünürük. Şəhidlərimizin övladları üçün, qazilərimiz üçün, onların yeni ixtisaslara yerlənməsində təhsillərin davam etdirilməsi üçün bir təhsil proqramı hazırlamaq. Bilirsiniz, Yaşad Fondu olaraq həm də biz Türkiyənin məşhur Mehmetçik və Qazi Fondu var. Onlarla bizim əməkdaşlığımız artıq qurulubdur. Onlar vasitəsilə Türkiyədə təhsil alma məsələləri, eyni zamanda Azərbaycanda təhsil məsələləri, təhsil alma məsələləri, müasir dövrün əsas ixtisaslarıdır, müasir texnologiyalara yerlənmək və hər birimiz bilirik ki, gələcək müasir texnologiyaları bilən ixtisaslara, ixtisaslı şəxslərin əlində olacaqdır. Biz istəyirik elə o ixtisaslara yerlənsinlər bu proqram vasitəsilə şəhidlərimizin övladı, gələcəyimiz də elə onların əlində olsun. Yəni, xüsusi yaşat kart haqqında düşünürük layihə, hər bir ailəyə bu kart veriləcəkdir. Hansı ki, o kartda müəyyən supermarketlərdə, otellərdə, istirahət yerlərində, nəqliyyatda, əyləncə mərkəzlərində, digər yerlərdə onların xüsusi güzəşli paketləri olacaq, hansı ki, ondan istifadə edə bilsinlər. Yaşat kartı bir növ ailənin statusunu həmin yerlərdə müəyyən edəcək bir kart olacaqdır, adlı kart olacaqdır. Onun vasitəsilə istifadə edib, dediyim, müxtəlif deməli, ictimai yaşa obyektlərindən və digər yerlərdən rahat istifadə edə bilsinlər. Yəni, planlarımız çoxdur. Məsələlərə həm cari həlli, həm də kompleks həlli yanaşması ilə gedirik. Amma onu da bildirməliyəm ki, bu fond, bəzən bu fondu bir dövlət strukturu ilə qarışdırırlar. Düşünürlər ki, bu bir dövlət strukturudur, dövlətin fondudur. Bu fond, bu bütün məsələləri həll etməlidir. Bu fond Cənab Prezidentin yaradıb vətəndaşlarımız üçün. Yəni, onlar üçün bu platformanı yaratmışıq, şəffaf platforma, hansı ki vətəndaşlarımız iyanə edəcəksə, biz də o ailələrə bu fond adından daha böyük layihələr həyata keçirə biləcəyik. İyanə etməyəcəklərsə, o zaman bizim fəaliyyət dairəmiz məhdudlaşacaq. Bütün problemləri və bu qarşıya qoyulan deməli bu layihələri icra etməkdə çətinlik çəkəcək. Və düşünürəm ki, Azərbaycan bir xalq olaraq bu məsələyə çox xüsusi həssaslıqla yanaşır və bu layihələrimizi də hər bir müraciət edən şəxslərimizin problemlərini də həll etməyə kifayət qədər yana olacaqdır, toplanacaqdır. Çox sağ olun. Buyurun. Bu nəticə açıqlanıb, nə qədər aldığınızı şəhid ailələrinə qaldırır.
APA Enformasiya Agentliyi Günay Aşat kızı. Ölüm mənim, siz qeyd etdiniz bugünə qədər nə qədər ailə ilə görüşülüb, nə qədər artıq öhdəliyə götürülüb və götürüləcək. Öyrənmək istəyirdim, əsas hansı problemlər olur ailələrdə, yəni ən çox hansı problemlərlə üzləşirsiniz, mənzilmi, yoxsa digər xərclərlə bağlı mı? Bir də həmin o görüşülən və yardım edilən ailələr sonradan yenidən, yəni yaşat fondu olaraq yenidən həmin ailələrlə görüşüləcəkmi, maraqlanılacaqmı, yoxsa necə? Çox sağ olun, sualınıza görə. Mən elə hesabat bölməsini açdım, buradan görə bilirsiniz. Dediyim kimi 11.192 ailə üzvü ilə görüşmüşük və onların 37.7% məişət şəraitinin yaxşılaşdırılması üçün müraciət ediblər əsas problem olaraq. İkinci yerdə tibb xərclərinin ödənilməsidir, daha sonra borc öhdəliyinin qarşılanması, buradan baxa bilirsiniz ekranına. Və 1.3% təhsil xərclərinin ödənilməsidir.